Qurbanov Şahmar Eldəniz oğlu, Şəmkir rayonu Əliyabdül kəndində yaşayıram. Ali təhsilliyəm, baytarlıq sahəsi üzrə mütəxəssisəm. Azərbaycan Dövlət Aqrar Universitetinin baytarlıq fakültəsini bitirmişəm. 2016-cı ilin may ayından Şəmkir rayonu icra hakimi Alim Paşa Məmmədovun oğluna məxsus olan, sahibkar olan Adil Alim Paşa oğlunun təsərrüfatında baytar həkim kimi çalışmağa başlamışam. Bir müddətdən sonra Alim Paşa Məmmədovun oğlu bu işlərlə əlavə məni başqa işlərə də yönəltmiş və bunun nəticəsində kəsici alətlərlə işləməyə məcbur etmiş və bunun nəticəsində də əlimin gördüyünüz kimi 80%-ni orada itirmişəm və bundan sonra xəstəxanada bunun köməkçiləri, Şəmkir səbətinin sahibi Vaqif müəllimi göndərmiş Alim Paşa Məmmədov ki, heç yana şikayət eləmə, bütün nə lazımdır biz eləyəcəyik. Yəni, hər şeyi təmin edəcək, sənə protez, təzminat, hətta 100.000, 150.000 də olsa bizim üçün heç bir problem yoxdur, biz hər şeyi təmin edəcək, bizə sən şikayət etmə. 20 gün mən xəstəxanada qaldıqdan sonra həkim mənə çox qan itirdiyimə görə bəzi dərmanlar yazmışdı. Xəstəxanadan çıxandan sonra bunu onlara təqdim etdi ki, alsın. Onlardan heç bir təmin olunmadı və hətta telefonlarımızı da cavablandırmırdılar. Və bunun nəticəsində biz başa düşdük ki, bizi aldadıblar. Biz şikayət elədik bəzi qurumlara, Şəmkirdə yerləşən Əhalinin Sosial Müdafiə Nazirliyinin yerli şöbəsinə, prokurorluğa, polisə. Heç biri bu işə baxmırdı. Bizi get-gələ salırdı. Şəmkir rayonunda baxan olmalı. Mən Bakıya getdim və nazirliyə müraciət elədim, Əhali Sosial Müdafiə Nazirliyi. Hətta orada da baxmadılar. İcra başçısının adını eşidəndən sonra dedilər ki, get həll edəcəyik, heç bir səs səmir çıxmadı. Axırı ki, Mehriban xanımın qəbuluna düşməyə çalışdım və düşdüm. Orada müraciətdən sonra naziri araşdırma apardı və mənə zədə haqdı deyirdi. Bundan sonra iş məhkəməyə yönəldi, prokurorluq araşdırmanı yenidən başlatdı və məhkəməyə yönəldən sonra məhkəmə də mənə qarşı qərəzli çıxış eləməyə başladı. Nəyə görə? Bir proses 3 ay, 5 ay çəkər. Düz 9 ay prosesi uzatdılar və mənə cüzi miqdarda kompensasiya və pensiya təmin edilər. Protezi də heç təmin etmədilər. Ondan sonra mən bundan qanı olmadım. Gəncə Apellyasiya Məhkəməsində şikayət elədim. Gəncə Apellyasiya Məhkəməsində şikayət eləyəndə bu təzminatı qüvvədə saxlamamaq üçün Alim Paşa Məmmədov Gəncə Apellyasiya Məhkəməsində də təzyiq göstərdi və işi təzdən ekspertizaya qaytarılmasını təmin etdirdi. O təsərrüfatın təsərrüfat yerləşir Şəmkir rayon Seyfəli kəndində 3 hektardan böyük sahəsi var təsərrüfatın. Orada 200-dən çox hovuzlar, beton hovuzlardan və forel balığı yetişdirir. Asforel MMC şirkətin adı. Burada 20-dən çox gölü var. Gölün də sahəsi 2 hektara yaxındır göllər. Burada mən əsasən funksiyam o idi ki, xəstə olan balıqları müalicə eləmək idi. Burada dərmanlardan istifadə edilirdi, hamısı suya axıdılırdı və həmən suyundan da Seyfəli kənd camaatı içməli su kimi, suvarma kimi istifadə edilirdi. Alim Paşa Məmmədov da bunların heç birinə məhəl qoymuyor, hətta şikayətlər olmuşdu. Mən orada işləyən vaxtı əhali gəlb şikayət edirdi ki, su dərmanlıdır, balıq ilənir, bu necə bir şeydir. Alim Paşa Məmmədov hamısını yola saldı ki, yola salın deyin ki, heç nə dolası deyil, geçsin əhərə şikayət edilir, eləsinlər. Mənim xahişim odur ki, cənab prezidentin Mehriban xanım Əliyevadan və hüquq mühafizə orqanlarına xahişim odur ki, mənim haqlarımı təmin olunsun, mənim əlim protezlə təmin olunsun, təzminatım təmin olunsun. Bu qədər.